Əliyev Elton Elnuroğlu Suqovşay istiqamətində gedən döyüşlərdə ağır yaralanıb və 2020-ci ilin oktyabr ayının 23-də şəhid olub. Elton Əliyevin ailəsi kadrlardan gördüyünüz 8 kvadrat metrli evdə yaşayır və ailənin dəstəyə ehtiyacı var. Elton anası Rima xanım onun döyüşlərə qatılmasından və şəhidlik zirvəsinə ucalmasından danışıb. Rima xanım deyir ki, kaş ki torpaqların işğaldan azad olunmasını Elton da görərdi. Elton əskərlikdə idi. Elton'u ən çox tərtərdə olub. 3 ay görən boyda olub. An içməsinə getmişik, oradan tərtərə göndəriblər, insan ilə hərbi hissədə olub. 9 ay tərtərdə döyüşdən əvvəl. Biz işləyəndə ki, bu müharibə qalxıb, biraz bizə də həyəcan oldu ki, döyüşlər aparacaqlar, döyüşlərdə olacaq. Mən tez-tez əlaqə saxlayırdım. Müharibə vaxtında biraz əlaqəmiz uzun müddətdə oldu. Öz tez-tez çalışırdı əlaqə saxlasın. Yəni, ön cəhbədə olsa da heç vaxtı mənə bildirmirdi. Yəni, ön cəhbədəyim, həmşə mənə deyirdi ki, anana rahat olma, hər şey yaxşıdır, heç bir narazılığa əsası yoxdur, özünüzə yaxşı baxın. Ayın hələ bir oktyabrın 15-i danışıb, onda da halallaşıb, qardaşı ilə də, bizlə də. Yəni, evin ərköyün olmuşam, sizi çox incitmişəm, nə haqqınız varsa halal edin deyirdi. Yəni, sanki bilirmiş, ürəyinə damınmış ki, aparacaqlar onu. Ön cəhbədə çox olub, ancaq mənə bildirməyib çox şeyləri. Deyirdi, bizə səngər qazdırırlar, bilirdi, özü hazırlaşırdı, bilirdi. Yəni, mən bilirdim, mənə həmişə arxayın edirdi ki, xüsusi təyinatlılar gedəcək öndə, bizə aparmalılar. Mən ona görə biraz arxayın edim. Yəni, ön cəhbədə olduğunu həmişə mənə deyirdilər, qardaşı deyirdi ki, ön cəhbəyə aparıblar, qabaqdadır, postadır. Biz ondan parolarla danışırdıq. Yəni, həmişə bizə deyirdi ki, toy var, toy yoxdur, belə də. Mən hələ bir işdə idim, mənə dedilər ki, onunla bir yerdə əskər yoldaşı var idi, onun anası zəngilib dedi ki, biz Elton'la xəbər öyrənin, axşam onların postunu, hələ bir onların uşaqlarını aparıblar da öncə ehbəyə. Onlardan çox yaralılar var. Mən hələ bir öyrənəndə, zəngiləyəndə, Əskər yoldaşı var idi, o deyirdi ki, qolundan yaralanıb. Yəni, bizə tam məlumat verməmişdilər. Biz başladıq axtarmağa, 2 gün burada axtardıq, Bakıda papalında. Sonra 3-4 gün getdik Tərtərə, Gəncəyə, bütün qospitalları axtardıq, dedik, bəlkə taparıq da. O da heç bir səs sonra çıxmadı. Axırda Yevlax xəstəxanasında dedilər ki, naməlum xəstələr çoxdur. Oraya gedəndə elə bir qardaşı, əmisi girib baxıblar. Morqda olubdur. Yaralanıb, yaralanan elə 3 gün sonra biz tapmışıq. Ayın 22-si tapdıq, gətirdik. 23 elə bir dəfn elədi, 16-si yaralanmışdı. Elə bir sol qabırğasının 6 hissəsini arxadan yaralanıb, 5-45 güləsi ilə. Yəni, yaralı çox qalıb da, çatdıra bilməyiblər qan itirmədən dünyasını dəyişib. Bizim də mənə deməmişdilər, mənə deyirdilər ki, komadadır. Yəni, mən heç vaxt inarsız onu belə, ağlıma belə gətirmirdim, təsəvvür belə etmirdim ki, şəhid xəbərini alanda. Həmişə dua edirdim ki, sən onu mənə bir dəfə bağışlamışsan, ikinci dəfə də bağışlamağa qadirsən. Allaha dua edirdim ancaq. Yəni, o xəbəri işləyəndə mən şokda idim. 2 həftə mən özümdə olmamışam. Yəni, o qədər ağır bir şey idi ki, mən onu izah edə bilmirəm, başa sala bilmirəm. Hələ indinin özündə də, yəni 4 aydır, 4 ay tamam olubdur, mən onu, necə deyim, bədənin keyməsi mən heç hiss eləyirəm ki, açılmıyıb bədənim. Key kimiyəm, don kimiyəm, elə bu özüm komadayım o vəziyyətdə. Çox ağır, yəni, nə bilim, insan özümlə razılaşmır ürəyimdə. Düzdür, Allaha isyan da etmirəm, şəhidli yerim elə bir zirvədədir ki, yəni bilirəm ki, o ölməyib, yaşayır. Cənnətdədir. Sadəcə olaraq evladdan ayrılmaq və çətindir. Əvvəl bir necə, əskərlikdə olanda elə gedirdim, elə can atırdım ki, elə getmək istəyirdim, görüşmək istəyirdim, özü də tez-tez zəngiləyirdi. Elə bir axırın dəfə ürəyinə daman kimi deyirdi, anamın səni görmək istəyirəm. Mən elə oldu, getdim, qardaş icazə ala bilmədi. Gedənlə gələnə qardaşın soruşurdu ki, qardaşım niyə gəlmədi, qardaşım niyə gəlmədi. Dedim, ona qula, o icazə ala bilmədi. Yəni, bir-birlərini az görüblər, kəftə görüblər. Bir qardaşı əskərlikdən gəldi, bir getdi. Bir-birlərini boyunca görmədilər.
mənim yanımda çox qalıb. Bir-birimizə çox bağlı olmuşuq. Mən elə bil övladlarımla ana-bala kimi olmamışıq, dost kimi olmuşuq, sirdaş kimi olmuşuq. Bütün sirrimi onlarla bölüşmüşəm. Bütün dərdimi onlara demişəm həmişə. Həmişə də təskinlik tapmışam, dərdləşmişik, dost kimi olmuşuq. Əsker yoldaşları deyir ki, su qovuşanda, 15 kilometr deyir yol getdi, su qovuşanda şəhid olubdu. Orada yaralanıb. Yəni, onu çıxardı bunlar. Ancaq deyirmiş ki, məni qoyun gedin də, məndən narahat olmayın. Yaralı olsa da öz əsker yoldaşlarını fikirləşirdi. Komandirlər deyir ki, yəni mərd idi. Heç nədən qorxusu yox idi. Öndə bizlə gedən əsgərlərdən biri də deyir, Elton idi. Hər şeydə yəni, fəal idi, baş atıcı idi. Heç nədən qorxmuyub. Mənə də deyirdi, ana sən bura uşaq göndərməmsən ki, git göndərməmsən. Heç nədən qorxmuram. Siz də heç nədən qorxmayın, heç nədən narahat olmayın. Həmişə danışaqlarında bunlar olub. Ürək-dirək verirdi, təsəlli verirdi. Yəni, o mənə uşaq da olsa, 19 yaşı da olsa təzə tamam olmuşdu, 19 yaşı. O danışanda mənə həmişə ürəklənirdim. Onun səsini eşitmək mənə üçün elə bir dünya deməkdir. Onunla danışandan sonra mənim sevincimin həddə dolmurdu. Elə deyirdim ki, ateş bir kəlmə zəng eləb, deyirəm ki, ana, yaxşıya mənə üçün bəs edər. Yaralı xəbər eləmək bizim üçün gözlənilməz oldu. Mən inanırsınız, ağlıma belə gətirməzdim ki, yəni, dünyasını dəyişər, balımdan ayrılaram. Heç vaxt da ağlıma belə gətirməmişəm. Düzdür, şəhid anası olmaq qürur verir. Şəhidlik zirvəsi elə bir zirvədir ki, hər bir insana qismət olmur. Sadəcə olaraq övladdan ayrılmaq çox çətindir, həddindən artıq çox çətindir. Çünki bir çox çətinlikləri görüb, istəyərdim ki, yəni, bu həyatda o istədiyi kimi yaşaya bilsin. O çətinliklərə baxmayaraq sevinirdi bu ev alanda, deyirdik. Bu evi almışıq, yəni bunu böyütmək də bizim borcumuzdur. İki qardaş işləyib, böyütmək istəyirdilər evi. Mən həmişə deyirdi ki, anam, narahat olma, mən gələndən sonra sən çıxıb evdə oturarsan da. Nə bilim, nə tək başa salım sizə, şəhidlik zirvəsi elə bir zirvədir ki, nə bilim. Əl çatmaz bir zirvədir düzdə. Sadəcə olaraq, ana üçün çətindir, evladdan ayrılmaq, razılaşmaq. Hər bir insana da qismət olmur. Çox çətindir. İçinizdə bir peşmançılıq var yəni? Peşmançılıq deməzdim. Qismət nə deyil, nə bilim. Əskəriyə gedib də əskərlikdə olub. Nə bilim, nə deyim, neyiz? Peşmançılıq deməzdim, yox. Biləndə ki, torpaqlar azad olunca işğaldan necə olursunuz? Bir dənə məndə o istəyi oldu ki, yəni kəş o sevinci özü də yaşaya bilərdi. Hər dəfə mənə səs atanda deyirdi ki, anana rahat olma, torpaqlar alacaq. Yəni, hər şey yaxşı olacaq, heç nəyin fikrini çəkmə. Həmişə ümid verici sözlərlə bizə təskinlik verirdi. Yəni, balaca olsa da böyük işləri çox olub daha da. Ürəyi böyük olub. Balaca evdən çıxsa da böyük ürəyə sahib olub.